İsrail hakimiyyəti ölkənin şimalının böyük bir hissəsində hava məkanını mülki aviasiya uçuşları üçün bir günlüyə bağlayıb. Qərar Beyrutda Hizbullah hərəkatının komandirlərindən biri Fuad Şükürə qarşı sui-qəsd cəhdindən və Həmas hərəkatının siyasi bürosunun rəhbəri İsmail Haniyənin Tehranda öldürülməsindən sonra qəbul olunub. Məlumata görə hava məkanı, polis, yanğın söndürmə, tibbi evakuasiya, hərbi bazalara uçuşlar istisna olmaqla bütün uçuşlar üçün bağlanıb. İsrail Fuad Şükürə qarşı sui-qəsdə görə məsuliyyəti öz üzərinə götürsə də, İsmail Haniyənin ölümünə hələlik şərh verməyib. Həmas isə liderinin qətlində İsraili günahlandırır.